Ve Qazimizlə həm söhbət olmaq bizim üçün həm də bir gurur verici andır. Aqil bəy, hoş gördük sizi. Sizinlə həm söhbət olmaq bizim üçün qürurludur. Öz səhhətiniz, düşdüyünüz vəziyyətiniz haqqda bizə məlumat verərsiniz. Sağ olun, çox sağ olun ki, əziyyət çəkib gəldiniz, zəhmət çəkdiniz. Bu işi dəyərləndirdiniz, elə bil ki, döndürülmüş yalanımızı bilir bunu. Ben canım hastalığına beni çağırdılar, apardılar beni skorayla tedbiri yardımına. Ben canımda bakmadılar. Ağrı kesildiğine beni yatırdılar 10 gün. Ben canım hastalığına. Çok sağ olsun ki Polat Devir'in rehberi aşkım oldu o işle. Gördüler ki hakikaten de yani burada haksızlığı var. Kömək elədilər, dəstək elədilər, məni gətirdilər, həni Bakıya. Sən başqa xəstəxanasına, mərkəz hospitalda. Bəli, bəli. Burada yaxşı baxdılar bana. Şükür Allah olsun ki, biraz səhətim yaxşıdır. Yəni, Lənkərana baxmayarak, burada biraz səhətim yaxşılaşır. Amma hazırda yeriyə bilmirəm. Müalicələrinizdə bir dəyişiklik var mı? Bir effekt hiss edirsinizmi? Bəli, bəli. Müalicələr. Burada bilirəm ki, malicə olundu mənə. Amma Lənkəranda heç bir malicə olundu. Ağrı kəsicidən başqa mənə heç bir şey durmadı. Amma burada yaxşı malicə elədilər. Çox sağ olsunlar. Yəni, xəstənin qayğısına da qalırlar. Yəni, necə lazımdır. Sağ olsun ki, Polat Devir rəhbəri. Maşqımız əsul bu işlə. Borcumuz, sizin mecid qazilərin. Sağ olun. Çox sağ olsun ki. Qulluğunda durmaq bizim borcumuz. Çox sağ olsun, cənab prezident. Qazilərə, şəhidlərinə belə dəyər verir, belə olaraq xidmət göstərmək tapışırıq. Allah sizlərdən də razı olsun, inşallah gəldi də əziyyət çəkdi. Çox sağ olun. Biraz da bizə döyüşdüyünüz bölgələrdən haqqında danışardınız. Hansı bölgələrdə döyüşmüşsünüz? Biz, sizə elə bir ki, döyüşdüyüm bölgə, mən Ağdam rayonunda, Ağdam rayonunda elə bir ki, 161 saniyə hərbisi də qulaq eləmişəm. Döyüşdüyüm mövqeydə ki, elə bil ki, həmən mövqeylərdə olub elməli ilə. Üz-üzə, ölümün gözünə diş baxaraq vuruşmuşsunuz. Halal olsun sizin kimi cid olunlara. Baxış gözü çox danışa bilmirəm. Can, Allah sizə şəfa versin. İnşallah ki, bir dəfə sizinlə görüşəndə tam ayaq üstə görüşmə ümidi ilə sizinlə sağollaşırıq. Allah razı olsun. Sağ olun, salamat qalın. Sağ olsun, mənim maşqub olsun. Hazırda biz Bir Sayılı Kliniki Tibbi Mərkəzinin Nevroloji Şöbəsinin baş tibbatçısı Südabə xanımın yanındayıq. Südabə xanım, hoş gördük sizi. Gəlişinizin məqsəd və məramı 44 gün zəfər dolu vətən savaşının icid qalib qəhrəman qazisi Aqil Əhmədovun durumu ilə, səhəti ilə bağlıdır. Və bilirik ki, Aqil bəy müxtəlif zədələr aldıqdan sonra burada yerləşdirildi, burada müalicə olundu, müayinə olundu sizlər tərəfində, həkim heyəti tərəfində. Və istərdik ki, Aqil bəyə göstərdiyiniz xidmətlər barəsində və hal-hazırda Aqil bəyin səhhəti barəsində bizim də öz fikirlərimizi görüşəsiniz. Əhmədov 10 gün bundan əvvəl Kliniki Tibbi Mərkəzinin Nevrologiya Şöbəsinə daxil olur. Özünüz qeyd elədiyiniz kimi 44 günlük vətən müharibəsində yaxından iştirak edib. Tək o yox, bütün qazilərimiz, bütün, necə deyim, 10 gün bundan əvvəl
Kliniki tibbi mərkəzin nevrologiya şöbəsinə daxil oldu. Vəziyyət çətin idi, gərgin idi. Demək olar ki, huşu özündə deyildi. Həkim heyəti tərəfindən nə lazımdı, tədbir görüldü, müalicə və müaliləsi aparıldı və onları, ona təyin olunmuş müalicə əsasında da tibbacıları eyni zamanda özündə nə lazımdı, biz tibbi xidmət göstərdik. Buyurun, bizim borcumuzdur, işimizdir. Eyni zamanda təkcə Əhmədov Aqilə deyil, bizim şöbə hal-hazırda qazilər çoxluq təşkil edir. Bizim məqsədimiz, bizim işimiz, iş prinsipimiz və qarşımıza qoyduğumuz xüsusi bir prinsipimiz, xüsusi bir amacımız odur ki, əlimizdən gələni biz qazilərimizə, şəhid analarımıza, olur bizdə şəhid anaları da olur. Əlimizdən gələni bizə şəhid baş edirik. Əlbəttə ki. Onlar üçün nə eləsək azdır. Əlbəttə ki. Nə eləsək azdır. Mən hərdən videolara baxıram. Adi, məsəl üçün, o nəyisə bir samolyot uçur, nəyini biz onun səsini götürə bilmirik. Amma onlar həyatını bizə görə risk atırlar. Böyük bir risk atırlar. Ona görə də biz bir ekip olaraq, nevrologiya şöbəsi daima onların qulluğundayıq. Nə lazımdır əlimizdən gələni canla başına etməyə hazırıq. Yenə deyirəm, bu bizim işimizdir, bu iş, bizim iş prinsipimizdir, eyni zamanda vəzifə borcumuzdur. Ki, biz dayanmadan irəli deyib, öz qazilərimizə, qardaşlarımıza necə lazımdır, biz onlara xidmət göstəririk. Biz də öz növbəmizdə sizə təşəkkürümüzü bildiririk və nə yaxşı ki, bizim icid cənnətli şəhidlərimiz və vətənimizi qoruyan icid qazilərimiz, liberallarımız var. Həqiqətən də vətənin icid oğulları məhz onun dar gündə tanınır. Nə yaxşı ki, sizin tək oğul var bu vətənin, sizin tək oğullarla fəxr edir bu vətənin. Göstərdikcə şücayət sizin tək məhv oğullar bu vətən durmadan, anba-an ucalar. Qeyd edim ki, müsahibəni götürən mən idim. Şahidə jurnalist, Nazlı yazar. Sağ olun, təşəkkür edirsiniz. Bu günləri biz bir nömrəli kliniki tibbi mərkəzdə yerləşirik, buradayıq, gəlmişik. Qazimiz Vətənoğlu Aqil Əhmədov baş çəkməyə gəlmişik, Polat TV əməkdaşları olaraq. Və 10 gün qabaq mən özüm Aqil Əhmədovu burada qarşılamışdım. Vəziyyəti çox acınacaqlı idi. O danışa bilmirdi. O yemək yiyə bilmirdi. Ümumiyyətlə, faciəvi bir şəkildə bura daxil olmuşdur. Amma bu günləri Aqil Əhmədov şux, sağlam bir formada biz onu görürük. Və bu, kliniki tibbi mərkəzin həkimlərinin fədakarlığı nəticəsində baş vermişdir. Polat TV ailəsi olaraq biz həkimlərə təşəkkürümüzü bildiririk və onlara gələcək işlərində uğurlar arzulayıram.